Mənim dediğim palta yaşadığım həyat hamıya məlumdur. Zəhmət olmasa deyiz, həmin videonu mən bugün yayacağım. Məclis açıq havada keçirilir, yoxsa qapalı məkanda keçirilir? Açıq havada. Və sonda nəyin əlaqədə? Polis işçiləri yaxınlaşır, məhkəmə qərarı alır. Mustafa Rövşən Salihoğlu Azərbaycan Respublikası İnzibat Qatalar Məcəlləsinin 211.1 maddəsi ilə nəzərdə tutulmuş inzibat qatanın törədilməsində təqsir edilsin və ona 15 gün müddətə inzibat həbs ömründə inzibat təmbir tətbiq edilsin. Allah sizdən razı olsun. Tutaq işləməz, prezidentimizdə sağ olun. Sağ olun, çox sağ olun ki, qanun qarşısında hər şeyi nəzərdə götürmüşsün. Sağ olun, çox sağ olun. Salda girme.